Salam dostlar, bugün sizə AsanDoc proqramını yükləməyi göstərəcəm. Daxil oluruq browsera, yığırıq asandoc.az/onunvanı. Açılan səhifədə AsanDoc klient yazısını tapırıq və üzərinə basırıq. Növbəti səhifədə isə düşürük aşağı. MS Windows V3 düyməsini basırıq. Solda aşağıda proqram yükləməyə başlayacaq. Eyni bu səhifədə MS Windows düyməsini də basırıq, əlavə ikinci proqram da yüklənməyə başlayır. Proqramlar yüklənən qovluğu görmək üçün düyməyə üzərinə basırıq, Show in Folder. Proqramları yüklədiyimiz qovluq açılır. Açılan qovluqda AsanDoc Client V3 linkinə basırıq, proqram açılmağa başlayır. Açılan proqramda Next düyməsini basırıq, yenə Next düyməsini basırıq və gözləyirik. Lazımlı fayllar kompüterə yazılır. Finish düyməsini basırıq. Proqram artıq yazılıb. Əlavə olaraq AsanDoc Client x64 bu proqramı da yazırıq. Next. Next. Install. Gözləyirik. Və AsanDoc Client proqramı artıq kompüterinizə yazılıb. Kanala abunə olmağı unutmayın. Təşəkkürlər.